Prezident İlham Əliyevin fərmanı əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində yaradılacaq Əmək Bazarı və Sosial Müdafiə Məsələləri üzrə Milli Observatoriya iki mühüm sahədə, Əmək Bazarı və Sosial Müdafiə sahələrində səmərəli qərarların qəbul edilməsi üçün monitoring və proqnozlaşdırma sisteminin formalaşdırılmasına xidmət edəcək. Ölkəmizdə əmək bazarının həm kəmiyyət, həm də keyfiyyət parametrləri nəzərə alınaraq mükəmməl proqnozlaşdırma sisteminin yaradılması məşğulluqla bağlı problemlərin də həllinə yol açacaq. Əmək bazarında tələb və təklif yəni mövcuddur və bu tələb təklif arasında uyğunluğun təmin olunması üçün əsaslı məlumat bazasının formalaşdırılmasına bugün böyük bir ehtiyac var. Məhz bu Milli Observatoriya bilavasitə əmək bazarının öyrənilməsi, əmək bazarında mövcud vəziyyətinin qiymətləndirilməsi, 3 il, 5 il, 1 il, 10 il hətta müddətində olan proqnozların formalaşdırılması və bu sahədə səmərəli qərarların, bunun əsasında səmərəli qərarların qəbul olunmasına xidmət edəcək bir qurumdur. Yəni, onu da qeyd edeyim ki, mükəmməl, yəni əsaslı dayanıqlı monitoring və proqnozlaşdırma sisteminin formalaşdırılması məhz əmək bazarı üçün bilavasitə Azərbaycan Respublikasının məşğulluq strategiyasında, yəni 2019-30-cu illəri əhatə edən strategiyada öz əksini, əsas prioritet kimi öz əksini tapmışdı. Yəni bugün bilirsiniz ki, əmək bazarı birbaşa iqtisadiyyatla bağlı olan bir bazar formasıdır. Çünki əmək bazarı bilavasitə iqtisadi inkişaf prioritetlərinə uyğun formalaşdırılır və əmək bazarında çevikliyin təmin olunması, işçi qüvvəsinin keyfiyyətinin artırılması və artan iqtisadiyyatın, bilirsiniz ki, Azərbaycanda bugün innovativ iqtisadiyyat formalaşdırır və bu innovativ iqtisadiyyatın formalaşdırılması üçün işçi qüvvəsinin keyfiyyətinin bu tələbə uyğunlaşdırılması üçün, yəni zəruri təhlillər və araşdırmalar aparılmalıdır. Bu o deməkdir ki, əmək bazarının təhlili həm kəmiyyət, həm də keyfiyyət aspektləri əsasında formalaşdırılacaq. Kəmiyyət odur ki, əmək bazarında ən zəruri olan peşə və ixtisaslar müəyyən olunacaq. Yəni, həm qısa müddətli, həm orta, həm uzun müddətli proqnozlar əsasında. Digər tərəfdən, bu peşələr üzrə zəruri kvalifikasiyalar da müəyyən olmalıdır. Yəni, hər bir peşə üzrə, bilirsiniz ki, müəyyən bacarıqlar müəyyən olunur və bu bacarıqlar əmək bazarında bugün tez köhnəlir və bu bacarıqların təzələnməsi və yeni peşələr də meydana gəlir, yəni innovasiyaların tətbiqi ilə bağlı, yəni peşələr meydana gəlir və bu peşələr üzrə zəruri bacarıqların öyrənilməsi üçün də bu sahədə də bu aspektdə araşdırmalar və proqnozlar aparılacaq. Yəni bu proqnozlar həm iqtisadi sahələr üzrə aparılacaq, yəni tikinti, xidmət sahələri, emal və s. Digər tərəfdən də bütün rayonlar üzrə, yəni hər bir rayon üzrə ayrı-ayrılıqda bu proqnozlar formalaşdırılacaq. Milli Observatoriya sosial müdafiə sahəsində geniş təhlil və araşdırmaların aparılması yolu ilə sosial islahatların effektli həyata keçirilməsi işinə dəstək verəcək. Yəni, sosial proqramlarla əhalinin əhatə olunacaq, əhalinin yəni müəyyən olunması üçün, yəni belə bir qərarların qəbul olunmasına böyük bir təhlillərin aparılması nəzərdə tutulur. Həm sosial proqramların tətbiqi, həm əhatə dairəsi, sosial cəhətdən həssas qrupları, məsələn bilirsiniz ki, bugün əmək bazarında böyük bir potensial işçi qüvvəsi mövcuddur. Yəni bu bugün işləməyən və iş axtarmayan bu evdar qadınlardır, əhli olmuş şəxslərdir, hansılar ki işləyə bilər. Yəni bu proqramlarla, sosial proqramlarla bu cür şəxsləri əhatə etməklə və əmək bazarına cəlb etməklə, yəni əhatə olunan proqramların əhatə dairəsi də bu proqnozlar nəticəsində müəyyən olacaq. Digər tərəfdən də həm maliyyə mexanizmi formalaşdırılacaq və maliyyə vəsaitlərinin bu proqnozlar əsasında bölüşdürülməsində, yəni bu qurumun fəaliyyəti böyük bir dəstək olacaqdır. Beləliklə, 2 ay müddətində yaradılacaq Əmək Bazarı və Sosial Müdafiə Məsələləri üzrə Milli Observatoriya ölkədə əmək, məşğulluq, sosial müdafiə sahələrində islahatların həyata keçirilməsində, əmək bazarı və sosial müdafiə proqramlarının məqsədyönlü təşkilində zəruri xidmət göstərəcək.